Kibert cinayətçilər bu dəfə vətəndaşlara toy dəvətnamələri göndərərək tora saldılar. Muahid.az Xəb Xəzər xəbərinə görə bildirir ki, son dövrlər WhatsApp vasitəsilə toy dəvətnamələrinin göndərilməsi adi hala çevilib. Bundan istifadə edən hackerlər xüsusi dəvətnamələrlə tələduzluq etməyə başlayıblar. Vətəndaşlara əvvəlcə sadə bir fayl əlavəsi toy dəvətnaməsi kimi göndərilir. Onu yüklədiyiniz zaman telefonunuza zərərli proqram quraşdırılır və siz hakerlərə uzaqdan giriş icazəsini vermiş olursunuz. Bu o deməkdir ki, artıq fayl açdıqdan sonra bütün məlumatlarınız oğurlanmış olur. Daxili İşlər Nazirliyinin əməkdaşı Elbrus İbrahimov vətəndaşları bu kimi hallardan qorunmaq üçün diqqətli olmağı çağırır.